Allah at familiyana, telefon nömrəsinə. Kim var burada? Gördüyün kimi yenə də gəlmişik Kilan Holding'in qarşısına. Sakit ol. Kilan Holding'in qarşısında hörmətli nazirimiz Kemal Ərdin Heydərovun evlatları idarə elədiyi yerdir bura. Talih Nizat qardaşları idarə eləyir buranı. Burada da Zülfüqar müəllim dedi ki, biz sizi tanımırıq, siz bizim işimizə mane olursunuz, gəlib pələkənlərdə oturursunuz. Və yaxud bu polis işçilərin də, onlar da bizim ballarımız, qardaşlarımız, yaxınlarımızdır. Onlara istəmir riyaziyyət verək. Amma devlətimizin prezidenti demişkən, məmur xalqın yanında olmalıdır. Bugünkü məmurlar qapı dalında saxlayıb bizi, qapının arxasını bağlayıb, özləri içəridə çay, kofi, cavan kadrlarla oturub öz fikirlərindədirlər. Nəticə itibarən bizim devlətli, belə deyim, prezidentimiz yenə də bu işi görərsə, mən inanıram ki, bu iş üçün içində keçməyəcək. Mən devlətimizdən, devlətimizin prezidentindən, böyük məmurlardan xahiş edirəm ki, bu işin gedişatına kömək eləsinlər. Minnətdaram. Dedilər ki, bizim səlahiyyətimiz deyil. Keçən dəfə dəyərli izləyicilər, hər dəfə şirkətdən deyirlər ki, işə baxılacaq, bu dəfə deyirlər ki, bizi bir şey yoxdur, gedin dərdinizi kümə deyirsiniz deyin, hətta bizim polislərin yanında. Biz oğlanlarımızı, ərimizi, kürəkənlərimizi vətəndə müharibə edin. Bax, müharibə iştirakçısıdır. Kürəkənim müharibə iştirakçısıdır. Burada qazi var, burada şəhid ailəsi var, burada qaçqınlar var. Heç birini nəzərə almırlar. Biz xahiş edirik, prezident nəzərə alsın bu cəmatın vəziyyətini. Küçələrdəyik biz. Holdingin qapısına gəlirik, bizi qəbul eləmirlər, açmırlar. Kombinat da qapını üzümüzə bağlayır. Gündə neçə dənə maşın dolu gelir kombinata, dolu çıxır. Bax, gözümüzün qabağında kombinat ən xeyirli sahədir, sigaret tütün. Alırlar, satırlar, bir ayının maaşıdır, bir ayının gəliridir ki, bir belə cəmatın dividendini versin. Nə dividendimizin pulunu verirlər, nə çəkin pulunu verirlər, yalanla məktub göndəriblər evdə oturanlara ki, gətirib ucuz satsınlar onlara. Ucuz alırlar cəmatdan, bizim pulumuzu neçə ildir yiyirlər, neçə ildir dövriyyədədir pulumuz, xaş edirik. Prezident Ulu Öndərin bizə verdiyi bu çəki gözdən salıblar, faizin aşağı salıblar, indi də bizim faizsiz cəmiyyəti dağıtmaq istəyirlər. Xaş edirik prezidentimizdən necə torpaqları düşməndən aldı, bu düşmənlərdən də bizi xilas eləsin. Bizi dividendimizin, çəkimizin pulunu verilməsinə bizə kömək eləsin. Çox sağ olun. Buyur xanım, siz nə deyirsiniz? Nə deyəcək, anacaq, bax, nə deyəcək? Yorulmuşum, bu vicdansızların əlindən yorulmuşum. Bunların heç birində nə vicdan var, nə qan var, nə Allahdan qorxurlar, nə hökumətdən qorxurlar, nə qanundan qorxurlar, nə prezidentdən qorxurlar. Heç olmasa Allahdan qorxurlar, əvvəl axı cəzuzu verəcəklər. Verilən cəzaları görsün, üç gün bundan qabaq, gör kimlər cəza aldılar. Mən o bilirsən nə cəzasıydı o? Hə? Orada zəlzəl oldu, eh? Azərbaycanlıları acından öldürdülər, bitkə çörək vermədilər. Buradan sərhədli keçib, ora yeməyi apardılar, çünki tırlarınız gedirlər. Onu da vermədilər, bıraxmadılar içəriyə. Uşaq gələnin qabağına çıxırdı bu boyda, çörək verginə. Bax, o ax tutdu onları. Bunları da tutacaq. Bunları da tutacaq. Bəsdir, bir Allahdan qorxun. Sevindik ki, şəhəl edəcəklər. Hər dəfə bir yalancını göndərilə bizim qabağımıza.